Deputat Elmar Nəsirov Cəlləbat rolünün Mikaili kəndinə gələndə biz onun yanında bu məsələləri qaldırdı, ona çatdırdı. O söz verdi ki, məsələ yaxın gündə həll olacaq. Amma söz söz orada qaldı. Cəlləbat rayonu Mikayilli kənd sakini Məmmədov Salih kəndlərinin yaşamaq üçün heç bir kommunal xətlərinin olmadığını bildirir. Belə ki, kənd sakini nə yollarının, nə qaz təchizatlarının, nə də içməli sularının olmadığını deyib. Şikayətçi deyir ki, bu barədə aidiyyəti orqanlara dəfələrlə şikayətlər ünvanlasalar da heç bir nəticəsi olmayıb. Mən Məmmədov Salih, Gülağoğlu, Cəlləbat rayonu Mikayilli kənd sakiniyəm. Mən bugün burada yol, ışıq, qaz, su haqqında Mikayilli kəndi neçə illərdir ki, bu adın çəkdiyim problemlərlə, avadanlıqla, daha doğrusu təmin olunmayıb. 1962-ci ildə çəkilən dirəklər çox acınacaqlı, çox bərbad vəziyyətdədir, yararsız vəziyyətdədir. Havanın üzrə biraz çəkilən kimi Mikayilli kənd sakinləri günlərcə ışıq görmür, qaranlığa qərb olur. Bax, bu da bugünləri Azərişıqın fərəsatıdır. 1983-cü ildə kəndin öz vəsaiti ilə çəkilən yollar palçığın löhmənin içində batıb gedir. Çox acınacaqlı, çox bərbad vəziyyətdədir. Biz bugünləri övladlarımızı məktəbə təhsil almağa çətinliklə göndəririk. Heç elə vaxt olur ki, göndərə bilmirik də. Çünki yol yoxdur. Yol çox bərbad vəziyyətdədir. Çox bərbad vəziyyətdədir. Mavi yanacaqla təmin olunmayın Mikayilli kəndi. Su, yayın yay vaxtında içməli su çətinliyi ilə üzvəz qalır Mikayilli kəndi. İçməli su nədir, tapa bilmir. Bununla da biz bu məsələni dəfələrcə müzakirə eləmişik. Dəfələrcə məsələlər qabardılıb, dəfələrcə məsələlər qaldırılıb. Deputat Elmar Nəsirov Cəlləbat rayonunun Mikayilli kəndinə gələndə biz onun yanında bu məsələləri qaldırdı, ona çatdırdı. O söz verdi ki, məsələ yaxın gündə həll olacaq. Amma söz söz orada qaldı. Hələ heç bir məsələ öz həllini tapmadı. Heç bir məsələ öz həllini tapmayıb. Bu günləri Cəlləbat rayonunun Mikayilli kənd sakinləri kənd təsərrüfatını bazara çıxara bilmirlər. Bunun da səbəbi yoldur. Bu günləri 3 manatlıq yolu 20 manata gedirlər. 20 manata gedirlər. Bu günləri kətsi, qış demədən, yay demədən, gecə, gündür, əlləşi, vuruşu o 5 manatla, əziyyətlə qazandığı pulu yol haqqına verir. Biz bu məsələləri yerli ərazi nümayəndələrinin dayanında, keçmiş Zira Hakimiyyətinin Rami Hüseynalovun dayanında, Zira Hakimiyyətinin Mavini Mansur Məllimin yanında məsələ qabardılıb, çatdırılıb, bütün aidiyyəti qurumlara Cəlləbat rayonu Mikayilli problemləri çatdırılıb. Amma bu günləri bu məsələlər ictimailəşdirilsə də, bu məsələlər çatdırılsa da, heç bir şey öz həllini tapmayın. Heç bir şey öz həllini tapmayın, bax. Yol olsun, işıq olsun, qaz olsun, su olsun, şəhidin məzarı olsun, heç bir məsələ öz həllini tapmayın. Artıq bu günləri Cəlləbat rayonunun Mikayilli kənd sakinləri öz yaşadığı, eli obası bu məsələdə dəfələrcə müzakirə olunub, dəfələrcə çatdırılıb. Bu günləri Cəlləbat rayonunun Mikayilli kənd sakinləri öz yurdun, elin, obasın, özünə məxsus olan evi, torpaq sayəsin, özünə aid olan bütün nə varsa satıb gedib başqa rayonlarda, şəhərlərdə yaşayır. Onun da səbəbi yolun olmaması, işığın olmaması, qazın olmaması, suyun olmamasıdır. Çox çətinlik içərisində yaşayırlar Mikayilli kənd sakinləri. Bu günləri Mikayilli kənd sakinləri bugünə kimi subsuz yenədi onu ala bilmirlər. Adizə torpaq bilim biz, torpaq bilim biz vaxtında ala bilmirik. Nə deyəm, torpaq bilim biz bunu vaxtında ala bilmirik. Bizim Cəlləbat rayonuna gələn təzə başçı Rafiq Cəlilov, bu məsələ ona da çatdırılıb. Bu cəmaatın adından, kəndin adından məsələ onun da yanında müzakirə olunub, qabardılıb. Kət cəmaatına bildirib ki, hörmətli Rafiq Cəlilov, sizdən xahiş edirik ki, Cəlləbat rayonunun Mikayilli kəndi tez bir zamanda bu problemlər aradan qalxsın. Cəlləbat rayonunun Mikayilli kəndində olmayan bu günləri tibb obyekti, yol, işıq, qaz, su bu məsələ öz həllini tapsın. Mən buradan Azərbaycan Respublikasının Ali Baş Komandanına səslənirəm. Cənab Prezident, biz sizdən xahiş edirik Mikayilli kənd sakinləri olaraq. Sizdən çox-çox xahiş edirik ki,
Bugün Cəlilabad rayonu Mikayeli kənd sakinləri çox acınacaqlı, çox bərbad, çox çətinlik içərisində yaşayırlar. Biz sizdən xahiş edirik ki, yaxın günlər ərzində aidiyyəti qurumlar bu məsələlərlə bağlı bir iş görsünlər, bir addım atsınlar.